nədir? Yuxudan durur. Sonra nə edir? Bağçaya gedir və qaçır. Uşaqlarla oynayır. Nədir? Ayaqqabı geyinir. Palto. Paltosunu geyinir. Papağı taxır və gedir. Nə yağır? Yağmur yağır. Aferin sən. Oğlan. Oğlan. İti. İtə. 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 Şəbir. Atıb. İt. İt. Şəbir. Tutub. Və şəbir. Zəyir. Oğlan. Qız. Qış patava yürüyüb. Aşıb, ütüləyib və geyinib. Bitti. Aferin.